Gəncənin ulu öndərin adını daşıyan baş meydanı müasir tariximizin neçə-neçə şərəfli hadisələrinin şahididir. ...1980-ci il Respublika rəhbəri Azərbaycan Kənd Təsərrüfatı İnstitutunun 50 illiyinin qeyd olunması ilə əlaqədar Gəncəyə gəlib. Yubiley münasibəti ilə keçirilən təntənəli iclasda Heydər Əliyev yüksək ixtisaslı mütəxəssislər hazırlanmasında və kənd təsərrüfatı elminin inkişafında xidmətlərinə görə layiq görülən şərəf nişanı ordenini institutun bayrağına sancır. Milli lider çıxışında şərəf nişanlı bu qocaman ali təhsil ocağının doğrudan da şərəfli bir yol keçdiyini xatırlatmış və Gəncəni Azərbaycan kənd təsərrüfatı elminin mərkəzi adlandırmışdır. Biz de bu şanlı tarixe nəzər salaq. Hazırki Azərbaycan Dövlət Aqrar Universiteti dövlətçilik tariximizdə öz şərəfli izi olan 19-cu əsrdə inşa edilmiş bu gözəl binada yerləşir. 1918-ci ilin mayın 28-də Azərbaycanın müstəqilliyi elan edildikdən bir neçə gün keçmiş hökumət müvəqqəti paytaxt kimi Gəncəyə gəldikdən sonra Azərbaycan Cumhuriyyətinin ilk iqamətgahı olmaq məhz bu binanın tarixinə düşdü. Böyük şəhərimiz Bakı həmin ilin sentyabrında müstəqilliyimizin düşmənlərindən təmizlənənə dək Cumhuriyyətin ali təsisatları burada fəaliyyət göstərib və dövlətçiliyimizin əsasını qoyublar. Bu pilləkənlər şərqdə ilk Cumhuriyyətin liderlərinin addımları ilə bərabər dövlət, ordu, təhsil quruculuğu sahəsində atılmış ilk addımların da şahididirlər. Cumhuriyyət hökuməti Azərbaycanda bir neçə təhsil ocağının, bu cümlədən Kənd Təsərrüfatı İnstitutunun təşkilinə də qərar vermişdi. Lakin tarixi siyasi şərait səbəbindən bunu tam həyata keçirmək mümkün olmadı. Sovetləşmənin ilk aylarında yaradılmış Politexnik İnstitutunun nəzdində 1920-ci ilin dekabrında Kənd Təsərrüfatı Fakültəsinin açılması ilə Azərbaycanda bu mühüm sahə üzrə ali təhsili mütəxəssis hazırlanmasının əsası qoyulmuş oldu. 1921-ci ildə həmin fakültəyə ilk dəfə tələbə qəbulu keçirildi. 1924-cü ildə Kənd Təsərrüfatı mütəxəssislərinin ilk buraxılışı oldu. 1929-cu ildə bu fakültəyə Kənd Təsərrüfatı İnstitutu statusu verildi. 1931-ci ildə İnstitut Gəncəyə köçürüldü. Azərbaycan Kənd Təsərrüfat İnstitutunun 20 illik qeyd olundu. Bu kadrlar 1941-ci ilin əvvəllərinin xronikasıdır. Azərbaycanda Kənd Təsərrüfatı mütəxəssislərinin hazırlanmasına başlanılmasının 20 illiyi Gəncədə qeyd olunur. Bir neçə ay sonra Böyük Vətən müharibəsi başlayacaq və Azərbaycan Kənd Təsərrüfatı İnstitutunun müəllim və tələbələrinin bir qismi cəbhəyə yollanacaq. Onlar və arxa cəbhədəki həmkarları qələbənin yaxınlaşdırılması üçün əllərindən gələn edəcəkdilər. Bu, başkomandan Yosif Stalinin institutun kollektivinə öz vəsaitləri hesabına istehsal etdirdikləri və cəbhəyə göndərdikləri tanka görə təşəkkür teleqramıdır. Vətənpərvərlik bu təhsil ocağında köklü ənənələrə malikdir. Qarabağ savaşlarında da onun iki tələbəsi Şahlar Allahverdiyev və İxtiyar Qasımov ölümlərindən sonra milli qəhrəman adına layiq görülmüşlər. Fəaliyyət göstərdiyi ilk 10 illiklər ərzində akademiklər Həsən Əliyev, Firuz Məlikov, İmam Mustafayev, Validə Tutayuq, Ələkbər Quliyev, Məmməd Tağı Cəfərov, Sidiqə Məmmədova, Musa Musayev kimi alimlərimiz bu institutun yetirməsi olmuşlar. Akademik Yusif Məmmədəliyev, İstiqlal şairi Əhməd Cavad da vaxtilə bu təhsil ocağında çalışmışlar. Bu kadrlar da Azərbaycanın kənd təsərrüfatı alimlərinin ölkənin inkişafına töhfələri haqda canlı sənədlərdir. İnstitutun kafedralarına bacarıqlı alimlər rəhbərlik edirlər. Botanika kafedrasının dosenti Ələkbər Quliyev, ot tarlalı əkin sistemi haqqında bütün bilgini tələbələrə öyrədir. Bu faydalı üsulun kənd təsərrüfatımızın inkişafındakı böyük əhmiyyətini izah edir. Bir neçə vaxtdan sonra baytar həkim olacaq tələbələr, Profesör Məmməd Qəniyevun məzmunlu mühazirələrinə həvəslə qulaq asırlar. Onlar malqaraya böyük tələfat verən qorxunç xəstəliklərə qarşı müxtəlif dərmanların tərkibini elmi yollarla müəyyən edirlər. Akademik Firuz Məlikovun rəhbərliyi ilə gələcək mütəxəssislər Azərbaycandakı heyvanatın başqa cinsli heyvanlarla mələzləşməsinin nəticələrini yoxlayırlar.
Azərbaycanın pambıqçılıq kolxozlarında yeni agrotexnik üsulları tətbiq olunur. Respublikamızın kənd təsərrüfat alimləri kolxoz tarlalarında agrotexnikanın tətbiq olunmasına köməklik edirlər. Akstafa rayonundakı İskra kolxozunun üzvləri Azərbaycan Kənd Təsərrüfat İnstitutunun professoru Nikolay İvanoviç Malovun qiymətli məsləhətləri nəticəsində daha bol məhsul əldə etməyə nail olmuşlar. Yeni agrotexnika ilə silahlanmış kolxozçularımız kənd təsərrüfatımızın inkişafında yorulmadan çalışırlar. Gedəbəy rayonu Azərbaycan dağ merinosunun vətənidir. Budur aran və yaylaq şəraitinə uyğunlaşdırılmış davamlı merinos. Lakin merinosların əsas üstünlüyü əlbəttə ki onların zərif yunudur. Elektrik maşınları bir anda qoyunun yununu qırxır. Yazda merinos qoyunları qırxılmağa başlayanda, kolxozlarda və safxozlarda yüksək keyfiyyətli yun dağ kimi ucalır. Yun tayları Respublikanın sənaye mərkəzlərinə, toxuculuq kombinatlarına göndərilir. Orada bu xam maldan keyfiyyətli parçalar toxunur. Bu zərif yunda Azərbaycan qoyunlarını Akademik Məlikov, Kənd Təsərrüfatı Elmləri Doktoru Sadıqov, Zootexniklər Hüseynov və Smaragdov yetişdirmişlər. Bu işdə onların ən yaxın köməkçisi Çoban Qara Haqverdiyev olmuşdur. Çoban Qaranı tanımayan varmı? Onun haqqında oxunan mahnını kim eşitməmişdir? O ömrünün 50 ilini qoyunçuluğa həsr etmişdir. Kirovabad Kənd Təsərrüfat İnstitutu Respublikamızın kolxoz, safxoz və elmi müəssisələri üçün mütəxəssislər hazırlayır. Kənd təsərrüfatımızın inkişafında və onun əldə etdiyi müvəffəqiyyətlərdə bu institutun böyük rolu olmuşdur. İndi institutun zəngin laboratoriyalarında yaz imtahanları aparılır. Burada Qəhrəman Xəlilov kimi əlaçı tələbələr az deyil. Dosent Məmməd Mehdiyev terapiya kafedrasına rəhbərlik edir. Onun tələbələri bu əsas fənnidən həmişə əla qiymət alırlar. Kirovabad Dövlət Kənd Təsərrüfat İnstitutu hər il Respublikamızın gənclərindən yüzlərcə kənd təsərrüfat mütəxəssisləri hazırlayır. İnstitutun avtotraktor kafedrasına Texniki Elmlər namizədi Xosrov Quliyev yoldaş başçılıq edir. O, vətən müharibəsi cəbhələrində əllərinə şikəst olmuşdur. Lakin öz vətənini dərin bir məhəbbətlə sevən və sosialist cəmiyyətimiz üçün faydalı adam olmaq arzusu ilə yaşayan Quliyev ruhdan düşməmişdir. Quliyev yoldaş ordudan tərxis edildikdən sonra uzun müddət və inadla şikəst əlləri ilə cizgi çəkmək üçün məşq etmiş və nəhayət öz istəyinə nail olmuşdur. İndi gənc alim şikəst olmasına baxmayaraq dərs zamanı ən mürəkkəb cizgiləri belə məharətlə çəkir və bu işdə tələbələrə də kömək edir. Yaxın tariximizdə son 10 illiklər ərzində də Azərbaycan Kənd Təsərrüfatı İnstitutu 1991-ci ildən isə Kənd Təsərrüfatı Akademiyası adlandırılan bu ali məktəbdə milli aqrar kadrlarımızın hazırlanmasında xeyli müvəffəqiyyətlər əldə edilmişdir. 2009-cu ilin aprelin 9-unda ölkə başçısının fərmanı ilə bu təhsil ocağı Azərbaycan Dövlət Aqrar Universiteti adlandırılıb. Bu, kənd təsərrüfatı elmimiz və təhsilimizdə yeni, dünya miqyaslı tələblərə cavab verə bilən mərhələnin başlanması anlamına gəlir. Bu kriteriyalar baxımından islahatlar dövrünü yaşayan Azərbaycan Dövlət Aqrar Universitetində hazırda 5 fakültə, 30 kafedra fəaliyyət göstərir, bakalavr və magistr təhsil pillələrində, həyani və qiyabi şöbələrdə 2500 tələbə təhsil alır.
Burada 464 nəfər əməkdaş, o cümlədən 25 professor, elmlər doktoru, 239 dosent və elmlər namizədi çalışır. Universitetdə mütəxəssis hazırlığı ilə yanaşı elmi tədqiqat işlərinə geniş fürsət verilib. Kafedralarda və elmi tədqiqat laboratoriyalarında Respublikanın aqrar sektorunda aparılan geniş miqyaslı islahatlarla ayaqlaşa biləcək istiqamətlərdə araşdırma işləri aparılır. Universitetin MDB, Avropa ölkələri, ABŞ, Türkiyə, İran, İsrail, Çin və s. ölkələrin Ali Kənd Təsərrüfatı müəssisələri ilə tədris və elmi əlaqələri vardır. 20-ci əsrin əvvəllərində ilk cümhuriyyətimizin qurulması ilə ilk dəfə üç rəngli bayrağımız bu binadan qaldırıldı. Həmin əsrin sonunda müstəqilliyimizin əbədi, dönməz və daimi olmasını təmin etmiş milli liderin əməyi sayəsində əbədi qaldırılmış həmin bayrağı Azərbaycan Dövlət Aqrar Universiteti öz binası üzərində əzmlə və şərəflə dalğalandırır.